Salam hörmətli izləyicilər. İndi hal-hazırda mən sizə dərinin qoyundan kəsildikdən sonra necə duzlandığını göstərmək istəyirəm. Gördüyünüz xam dəridir. Normal qoyun üstündən kəsildikdən sonra bu şəkildə açıb hər tərəfinə duz gələcək şəkildə normal dəniz duzudur. Bu şəkildə səpələyib hər tərəfinə duz gələcək şəkildə gözəldə duzlamaq lazımdır əllə. Bunun üçün özəl stollar olur. Yəni stollara qoyub hər tərəfinə duz gələcək şəkildə, içinə yedizdirəcək şəkildə duzla bu şəkildə bağlayıb ondan sonra növbəti dəriyə keçirsiniz. Bu şəkildə istifləyirsiniz. Ardasa fəsilə görə dəyişir, amma bir neçə gün qaldıqdan sonra bu dərinin içindəki suyunu bu duz çıxaracaq. Ondan sonra ikinci duzlamanı mütləq eləmək lazımdır, dəri xarab olmasın deyə. Amma bu şəkildə bir neçə gün qala bilər, problem yoxdur. Hər tərəfinə duzun gəlməsinə diqqət eləmək lazımdır. Qədər. Sağ olun.